Yani ben bu yaşımda ben de şef kalmışım. Sana prensesim ben yani kutlu gündüm muharebine gittim Ermenilerle dövüştüm. Yani öz toprağımızı aldı demeye gittim dövüştüm. Şimdi her aldığı şey şimdi memuran dövüşüyorum. Bu ne kadar bir düzgün olan bir şeydi. Kanalımıza Şirvan şəhər sakini 44 günlük vətən müharibəsi iştirakçısı Anar Cavadov müraciət edərək deyir ki, o müharibə zamanı Xocavənd döyüşlərində onun sağ əlindən ilan sancı və onun qolu iflic olub. Şikayətçi bildirir ki, artıq 2 aydır onun pensiyası təyin edilməyib və ona sənədlərə baxış keçirilir deyildiyini bildirir. Vətəndaş son çarə olaraq üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam, Şirvan şəhər sakini Cavad onların mehmanoğlu. Mənim sözüm burada Canıb Ali başkomandanadır. Canıb Ali başkomandanadır. Bu yüksək vəzifəli məmurlar öz başlarına edirlər. 2 aydır mən 50-yim, yəni ala bilmirəm. Hazırda qolumda yəni zəhər olduğundan qolum iflic vəziyyətində qalıb. 50 faiz damara çürüyüb. Yəni haçan zəng edirəm şikayət xəttinə dedim ki, 50-yim, ədəbi təsdiq olunmayıb, incələmədədir. Bu incələmə nə vaxt keçəcək? Macəm də getmir, özüm də ağrılarda yata bilmirəm. Əslən konkret pozulub. Yəni özümü idarə bilmirəm. Xahiş edirəm bu barədə məhkəməli olunsun, kömək göstərilsin. Adında medallar, fəxrəmanlar verilib, o qədər sənədlər verilib. Əgər bu sənəddə yəni heç bir şey yaramırsa, niyə verilib? Yəni 50-yə yaramırsa, mənim macəmə yaramırsa, bir sənəddə mənə nəyim lazımdır? Fəxrəman mənə nəyim lazımdır? Yəni medal. Mən medalı yeməyəcəm, ya sənədi yeməyəcəm mən. Mənə bir şey kömək olunsun, xahiş edirəm sizdən, haqlısınız. Xocavənd döyüşlərində döyüşçü olmuşam. Sonra yaralandıqdan sonra gəldim ki, Beyləqan hərbiçiyə, orada əsgər sənədim, getdim Füzuliyə, yəni Füzulidə tələbə intraması aldım, kontuj aldım orada. O sənədə işlənmədi. Çünki dillər ki, bizim hərbiçilərin sənədə getməsin deyə, o sənədə işlənmir. Ora tələbə intraması aldım. İndi hər hazırda əsəbdən deyiləmirəm. Nitqimiz ötüb. Yəni əvvəlki danışa bilmirəm. Yəni söz baxım danışanda özünü idarə edə bilmə məsələdəndir. Danışıram əsəbləşirəm. Xahiş edirəm bu adam məhkəmə olsun. Çox xahiş edirəm. Qolumu da ki, xidmətdə gedən qızğın döyüşə zamanı ilan sancıb, gözəyirəm. Onun üstündə 50 faiz damara çürüyüb, harazda qolum iflicdir. Yəni qolum 50 faiz damara çürüyüb, qolum iflic qalıb. Söyüq vurdu, qolum donur, tutulur. Yəni mən bu yaşımda mən indi şikəst qalmışam. Xahiş edirəm sizdən ki, məhkəmə olsun. Bari. Yəni hər yerə, yəni, əlim hara gəlir, olmaz istəyirəm. Fanilə gedməkdən mövzu, yəni süngə çıxmışam. Nəyim var, nəyim yoxsa da fanilə gedirəm. Fanilərə gedirəm, sənəd verdilər. İndi olmuşam bu naziriyə, hələ cavab çıxmır. 2 aydır, 2 aydır sənəd incənilir. Bu sənəd nə olan bir şeydir ki, 2 aydır incənilir. Bu nəyin incəlirsiniz? Mən niqod eləmişsiniz, yara sürəmişsiniz, əgər məni 50 faiz damarı yox kimi yazmışsınız, iflic kimi yazmışsınız qolumda, mənə 50-limi xahiş edən verinsin. Malcana baxırsan, əmrinizə. Birinci malcana istəyirəm mən. İşdən içə gedəm, yiyilir mənim içim. Ölürəm, çörək yemem, işləmem, hər bir şeyim ölüb ki. Canan prensiz, mən yani, 44 gündür müharibəyə getdim, ermənilərlə döyüşməyə, öz torpağımızı aldı deməyə getdim, döyüşdüm. İndi hər hazırda şey, indi məmuran döyüşürəm. Bu nə qədər bir düzgün olan bir şeydir. Ermənilərlə döyüşü gələk, indi məmuran döyüşəmiyəm. Bu adaletsizlik axı, sizdən xahiş edirəm, dəmin mi o pasamağa qoymayacağım.